Dünyanın hər yerində bütün insanlar yeni ili eyni ümidlərlə, xoş möcüzələr, yeni uğurlar, xoşbəxtlik arzusu ilə gözləsələr də, bayramı hərə öz adət-ənənəsinə uyğun qarşılayır. Avropa ölkəsi olan Fransada Şaxta Baba Père Noël, yəni Noel atı adlanır. O, yeni il gecəsi gəlir və evin balaca sakinlərinin başmağına hədiyyələr qoyur. Böyüklərsə bayram günü daha çox yeyib içməyi sevirlər. Fransanın şərab ölkəsi olduğunu nəzərə alsaq, vəziyyəti təsəvvür etmək olar. Bu ölkədə bayramın ən maraqlı tərəfi hədiyyələrdir, amma burada bir qədər diqqətli olmaq lazımdır. Hər hədiyyəni hər adama vermək olmaz. Məsələn, bu bayramda qadının öz ərindən başqa kimdənsə hədiyyə olaraq ətir qəbul etməsi yaxşı hal hesab olunmur. İtaliyada yeni ildə uşaqların isə şaxta babaları yox, şaxta nənələri var. Onun adı Befa nənədir. Bu ölkədə yeni ili bəşdən qışqıraraq qarşılamaq adəti var. Ucadan danışmaq italyanlar üçün adi hal olsa da, yeni il gecəsi onlar öz səslərinə tam sərbəstlik verirlər. Beləcə onlar həm də köhnə illə vidalaşırlar. Əgər yeni il bayramı ərəfəsində təsadüfən Roma küçələrindən keçsəniz, ehtiyatlı olun. Çünki pəncərədən atılan köhnə ev əşyalarını hədəf ola bilərsiniz. İtalyanlar hesab edirlər ki, yeni ilin astanasında bütün pis fikirlərdən və köhnə əşyalardan xilas olmaq lazımdır. Böyük Britaniyada bayram günü evdə ideal təmizlik və qanun qayda hökm sürməlidir. Gecə düşərkən ailənin başçısı illərin yer dəyişməsi üçün evin bütün qapılarını geniş açır. Daha sonra qapı bağlanır və evə ilk gələcək qonaq həyəcan və səbirsizliklə gözlənilir. İnanca görə ilin necə keçəcəyi içəri girən adamın görkəmindən çox asılıdır. Qadınlar, sarışınlar və əsmərlər o qədər də arzu olunan deyillər. Ən uğurlu qonaq kürən kişiyə hesab olunur. Dəhşətli hadisə çatmaqaş adamın içəri girməsidir. Bu adamın içəri girməsinə qarşı isə o dəqiqə ehtiyat tədbirləri görülür. Ocağa duz atılır, qapıdan xaç asılır. Gələn qonaq özü ilə viski, şirin çörək və kömür gətirməlidir. Kömür ocağa atılır ki, yeni ildə ailə ocağı daha gür yansın. Almanlar yeni il gecəsi saat 12-ni vurarkən ovuzlarında metal pul sıxaraq tullanırlar. İnanırlar ki, bu neçələr yeni il daha bərəkətli olacaq. İspaniyada bayram günü hamı şəhərin mərkəzi meydanına axışır, üzüm yeməyə. Həm də kütləvi şəkildə. Hər kəs müəyyən vaxt ərzində 12 salxım üzüm yeməlidir. Bayram axşamı küçələrdə müxtəlif tələlər qurulur. Bu, onun üçündür ki, pis qüvvələr köhnə ildə idişib qalsın. Yeni il Rusiyada ən çox sevilən bayramdır. Uşaqlar yeni ildən hədiyələr, böyüklərcə səadət, xoşbəxtlik gözləyir. Bu ənənənin əsası 300 il bundan əvvəl 1. Pyotrun əmri ilə qoyulub. Əmirdə həmçinin ağac bəzəmək də öz əksini tapıb. Məhz küşnar ağacı 19-cu əsrin axırlarında dəvə mindi. Yeni il gecəsi süfrəyə mütləq müxtəlif yeməklər, salatlar, içkilər, piroqlar qoyulur. İnanca görə süfrə nə qədər dolu və gözəl olarsa, qarşıdan gələn il də elə olacaq. Yeni il qabağı hamı çalışır ki, bütün borcları qaytarsın, küsürlər barışsın. Evdən sınmış qab-qacağı atır, pəncərə və güzgüləri parıldayana qədər silinir. Müxtəlif karnavallar və ballar təşkil olunur, amma səhərə kimi rəqs edir.